Bakıda iğrenç olay, dostlar kadını intim görüntüleriyle şantaj ettiler. Bakının Xətay rayonunda kadına karşı seksual karakterli hareketler etmekte, onu intim görüntüleriyle şantaj etmekte təqsirli bilinen Rəşad Zeynalov barəsində 3 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Bakı şəhər sakini şərti adı Səlimə Xudaverdiyeva olan kadın sosial şəbəkədə Rəşad adlı oğlanla tanış olub. Daha sonra onların isti münasibətləri yaranıb. Bundan sonra Rəşad Səlimə ilə bir neçə dəfə intim əlaqədə olub. İntim əlaqədə olan zaman Rəşad qadının görüntülərini çekip, daha sonra Rəşad Səlməni həmin görüntülərlə şantaj edib, o qadından külli miqdarda pul tələb edib, əks halda həmin görüntüləri sosial şəbəkələrdə yayacağı ilə hədələyib. Səlimə Xudaverdiyeva bir neçə dəfə Rəşada pul versə də, Rəşad qadını yenə də şantaj etməkdə davam edib. Bundan sonra Səlimə Xudaverdiyeva Rəşadın hərəkətlərindən hüquq mühafizə orqanlarına şikayət edib. Keçirilən əməliyyat zamanı Səlimə Xudaverdiyevanın Rəşad Zeynalov tərəfindən şantaj edildiyi məlum olub. O həbs edilib. İstintaq araşdırması zamanı Rəşad Zeynalovun qadını bir neçə dostu ilə şantaj etdiyi də üzə çıxıb. İstintaq əməliyyat tədbirləri davam etdirilir.